Oktyabrın 27-si saat 15 radələrində Qəbələ rayonunun Sultanluxa kəndi ərazisində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin məlumatına görə Qəbələ rayon sakini Valeh Cənnətov idarə elədiyi Renault markalı avtomobillə yolu keçən piyada Narıngül Səbzəliyevanı vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerindəcə dünyasını dəyişib. Avtomobilin idarə etmədən çıxaraq aşması nəticəsində sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktla bağlı Qəbələ rayon polis şöbəsində araşdırma aparılır.